Sudan'da ordu ve paramiliter gruplaşma arasında döyüşler 3. gününü yaşayır. Bu ana kadar təxminən 100 insanın öldüğü, 1000'den çox yaralının olduğu deyilir. Küçelerde cesetlere rast gelinir. Hadiseye dövlət çevrilişi cəhdi kimi baxsaq, paramiliter hərbi gruplaşma olan sürətli dəstək qüvvələri ən az 3 hava limanı, baş qərargah rəisinin binasını, prezident sarayını ələ keçirdiyini deyir. Ordu isə iddiaları rədd edir. Sudan bu qarışdırmaya qədər quraqlıq səbəbiylə yardıma möhtac vəziyyətdə idi. Atışmalar başlayandan ölkəyə qida və sair yardımların çatdırılması da mümkünsüz olub. Ölkədə nələr baş verir? Hər şey 2019-cu ildə ölkəni 30 il idarə edən Ömər Əl-Bəşirin etirazlar sonrası hərbi çevrilişlə devrilməsindən başladı. Ardınca hərbi sivil keçid hökuməti quruldu. 2021-ci ildə hərbi çevrilişlə devrildi. Hakimiyyət ordu generalı, silahlı qüvvələrin başçısı Əbdülfəttah Əl-Burhanın əlinə keçdi. Onun köməkçisi və sürətli dəstək qruplarının lideri general Məhəmməd Həmdan da quludur. Bu iki şəxs arasındakı anlaşılmazlıq bugünkü münaqişənin əsas səbəbi hesab edilir. Daqalo tabeliyindəki 100 minlik qüvvələri orduya inteqrasiya etmək istəmir. Bu qüvvələr 2013-cü ildə yaradılıb, Yəmən və Liviyadakı döyüşlərə qarışıb, Sudanda bəzi qızıl mədənlərini idarə edir. 2019-cu ildə 120-dən çox etirazçını öldürməsi də daxil olmaqla bir çox insan haqları pozuntuları ilə ittiham edilir. Ölkədə 2019-cu ildən bəri vaxt aşırı demokratik hökumət tələbi ilə etirazlar da keçirilir.